Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublikanın hökumət sədri Abdusəməd Həmidovun rəhbərliyi altında keçmiş müşavirədə kəskin mədə-bağırsaq infeksiyasının ləğvi üzrə operativ qərargahın üzvləri müsbət dinamikanın müşahidə olunduğunu bəyan edib. Dağıstanın Səhiyyə naziri Tanka İbrahimov müalicə müəssisələrinə müraciət edənlərin sayının azaldığını qeyd edib. Şənbə günü 67 nəfər müalicə müəssisələrinə müraciət edib, 59 nəfər isə müalicə aldıqdan sonra evə buraxılıb. Noyabr ayının 5-də 5930 nəfərə hepatit A peyvəndi vurulub ki, bunların 3686-sı uşaqlardır. Dizenteriyaya qarşı 919 nəfər, qarın yatalağından isə 340 nəfər peyvənd olunmuşlar. Nazirin sözləri ilə infeksiyaya yoluxanlarla ünsiyyət zamanı xəstəliyə tutulanlar da xəstəxanalara müraciət edəcək. Əsası vaxtında yardım göstərilməsidir. Nazir gərəkli tibbi ləvazimat və preparatlarla təminatın yüksək səviyyədə təşkil olunduğunu bildirib və Mahaçqala sakinlərini profilaktiki peyvənddən boyun qaçırmamağa səsləyib. Rospotrebnadzorun Dağıstan üzrə idarəsinin rəhbəri Eleonora Amariyevanın sözləri ilə suyun mikrobioloji müayinəsi davam edir. Cari yekunlar suyun sanitar-epidemioloji normalara müvafiq olduğunu təsdiqləyir. Təmizləyici qurğulardan keçdikdən sonra şəhər sakinlərinə verilən su təmizdir və bu sudan ehtiyatlanmadan istifadə etmək olar. Bununla belə aparılan tədbirlər davamını tapacaq. Eleonora Amariyeva paytaxt sakinlərinə ələlxüsus uşaqların səhhətində dəyişiklik hiss etdikdə dərhal həkimə müraciət etməyi məsləhət bilib. Bəzi hallarda adamlar özləri də bilmədən xəstəliyin daşıyıcıları ola bilərlər. Belə olduqda qida məhsullarının hazırlanmasında yaxud uşaq klublarında işləyənlər təhlükə doğura bilər. Baş nazir Abdusəməd Həmidovun sözləri ilə belə hallarda operativ qərargah tərəfindən müvafiq təşkilatlarda profilaktiki yoxlama variantları təşkil edilir. Müşavirə çərçivəsində Mahaçqalanın ümumi sanitar vəziyyəti müzakirə olunub. Şəhərdə səliqə səhmanı bərpasında müdiriyyətin yardıma ehtiyacı olduğu vurğulanıb. Şəhər meri Musa Musayev müvafiq sahədə tətbiq olunan tədbirlər üzərində dayanıb, o cümlədən zibil meydançalarının dezinfeksiya edildiyini vurğulayıb. Müşavirə iştirakçıları əhali arasında profilaktiki izah etmə işlərinin gərəkliyini qeyd edib. Belə ki, gənclər əksər hallarda müxtəlif sosial şəbəkələrdən yoxlanılmamış və təsdiqlənməmiş məlumat alırlar. Tədbirə yekun vuran Abdusəməd Həmidov qərargahın fəaliyyətini ümumilikdə müsbət dəyərləndirib, bununla belə yaranmış vəziyyətin tam ləğvinə dək gərgin iş aparılması gərəkliyini vurğulayıb. Kaspiyskdə 71-ci hərbi şəhərcikdə Rusiya xalqlarının ənənəvi mədəniyyət mərkəzi açılıb. Respublika rəhbəri Ramazan Abdullətipovun təşəbbüsü ilə ölkəmizin mədəni irsinin qorunub saxlanması və populyarizasiyası məqsədi ilə hərbi strateji obyektlərin ərazisində ənənəvi mədəniyyət mərkəzləri açılır. Belə ki, qeyd olunan ərazilərdə Rusiyanın digər regionlarından ezam olunmuş zabitlər və onların ailə üzvləri yaşayır. Mədəniyyət mərkəzləri vasitəsilə onlar yaşadıkları diyarın mədəni irsi ilə tanış əldə edə biləcəklər. Analoji mərkəz Mahaçqalada 15 nömrəli hərbi şəhərcik ərazisində də açılıb. Dağıstan Dövlət Şurasının fəxri sədri Məhəmmədəli Məhəmmədov Rusiya Federasiyası Prezidentinin Rusiyanın milli vəhdətinin möhkəmlənməsində əməyə görə mükafatının ilk laureatı olub. Mükafat cari ilin aprel ayında Rusiya Prezidentinin fərmanına əsasən təsis olunub və Rusiya vətəndaşlarının ictimaiyyət və dövlət qarşısında əməyini dəyərləndirən ən yüksək mükafatdır. Bu mükafat ümum Rusiya vətəndaş şüurunu və millətlərarası münasibətlərin uyğunlaşdırılması, Rusiya Federasiyasında çox millətli xalqın etnik və mədəni müxtəlifliyinin inkişafı, mənəvi birliyinin möhkəmləndirilməsinə yönəlmiş səmərəli fəaliyyət üçün verilir. Məhəmmədəli Məhəmmədov 1983-cü ildən 2006-cı ilədək Dağıstan Muxtar Sovet Sosialist Respublikası və Dağıstan Respublika rəhbərliyində çalışıb. O cümlədən Dağıstan Dövlət Şurasına rəhbərlik edib. 2016-cı ildə Dağıstan Respublikasında terrorizm ideologiyasına qarşı durma üzrə kompleks dövlət proqramının tətbiqi çərçivəsində Mətbuat və İnformasiya Nazirliyi Şimali Qafqazda terrorizm və ekstremizm ideologiyasına qarşı durma üzrə illik elmi praktiki konferans keçirir. Konferans noyabr ayının 11-12-sində Mahaçqalada Batıray küçəsi 11 nömrəli ünvanda yerləşən Grand Plaza ticarət mərkəzinin 9-cu mərtəbəsində müşavirələr zalında keçəcək.
Noyabr ayının 19-undan 29-una dək Mahaçqalada Poeziya Teatrında Dağıstanı vəsf edənlər Respublika Teatr Festival müsabiqəsi keçiriləcək. Festival müsabiqəsi gedişində öz əsərlərində Dağıstanı vəsf etmiş dahi şairlərin ədəbi yaradıcılığı üzərində qoyulmuş tamaşalar nümayiş etdiriləcək. Festival müsabiqə Respublikanın Mədəniyyət Nazirliyi tərəfindən təşkil edilir. Dağıstanı vəsf edənlər Teatr Festivalının təntənəli açılış mərasimi noyabr ayının 19-u saat 17-yə, bağlanış mərasimi isə noyabrın 29-unda saat 19-a müəyyən edilib. Hörmətli dinləyicilərimiz, diqqətinizə çatdırırıq ki, bu əlaqədə noyabr ayının 24-ündə Mahaçqalada Poeziya Teatrında Azərbaycan Dövlət Dram Teatrının kollektivi Sənin və Mənim Dağıstanım tamaşasını təqdim edəcək. Tamaşa mərhum Dərbənd şairi Nəriman Ağasiyevin həyat və yaradıcılığından bəhs edir. Xatırladaq ki, tamaşa noyabr ayının 24-ündə saat 16-da Mahaçqalada Poeziya Teatrında nümayiş etdiriləcək. Dağıstanın idman həyatında bir neçə əlamətdar hadisə baş verib. Şimali Qafqaz Federal Dairəsi üzrə peşəkar boks prezidenti Şamsadi Dudayev Respublikamıza təşrif buyurub. O, Dağıstan üzrə boks federasiyası prezidentinin yenidən seçilməsi mərasimində iştirak edib. Beləliklə, 2020-ci ilədək növbəti müddətə Zeynalabid Hacıyev təkrarən Respublika Boks Federasiyasının prezidenti təyin edilib. Tədbirdə Şimali Qafqaz Federal Dairəsi üzrə peşəkar boks federasiyasının yeni vitse-prezidenti Xizri Məhəmmədov da toplaşanlara təqdim olunub. Siz xəbərlər buraxılışını dinlədiniz.